Sevil və Lamiyənin qabiliyyət savaşı. Sevildəki ilə məndəkinin yer-göy qədər fərq var. Niyə haqsızlıq edirsiniz? Daha cəld. Finalda Lamiyə biraz ayıq, hərəkətdə ol. Daha bacarıqlı. Bu nədir, Sevil? Səkin ol. Hələ tikilməyib. Və daha mübariz qalib olacaq. Niyə niyə bilmədin, qızım? Nə bilmirəm, rəxan, bacarmadım. Baxın. Bayaqdan fikirləşirəm ki, bu həftənin axırıdır. Bunlar niyə belə edirlər? Bütün bunlar bugün saat 11:30-da 5 gəlində. Baş sponsor, patron tumları.